Qax rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri uğurlu əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Qarabaldır kəndi ərazisində meşədə qanunsuz narkotik tərkibli bitkilərin əkildiyi müəyyənləşdirilib. Aparılan araşdırmalar zamanı həmin əraziyə narkotik bitkilərin Balakən rayon sakinləri olan Elman Həbilov və dostu İlqar Qəbədov tərəfindən əkildiyi məlum olub. Narkotik tərkibli bitkiləri əkildikləri əraziyə gedən Balakən sakinləri Qax rayon polis şöbəsinin əməkdaşları tərəfindən elə hadisə yerində yaxalanıblar. 24 sentyabr 2019-cu il tarixdə Qax rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat tədbiri nəticəsində Qax rayon Qarabaldır kənd ərazisində yerləşən meşə sahəsində qanunsuz olaraq tərkibində narkotik maddələr olan çətinli bitkilərini əkmiş Balakən rayon sakinləri Elman Həbilov və İlqar Qəbədov saxlanılmış. Onların iştirakı ilə həmin əraziyə baxış keçirilmiş. Onlar tərəfindən qanunsuz olaraq əkilmiş həmin küllü miqdarda çətinli bitkiləri tərəfimizdən aşırı edilərək götürülmüşdür. Faktla bağlı Qax rayon polis şöbəsinin istintaq qrupunda Cinayət Məcəlləsinin 237.2.1-ci və 237.2.3-cü maddələri cinayət işi başlanılmış. Hazırda ibtidaisində davam etdirilir. Yoldaş dedi ki, gedək, gecədir, belə kümlük belə. Siz kömək eləmək çalışmışdır sizin? Haradan siz tanıyırdınız, yoldaşlarınız, dostluğunuz var? Bir rayonda elə yoldaşdır belə. Hansı kətlər siz? Qazma. Bir dəfə kömək eləmişsiniz? Hə, bir, həmin gecə bir gecə yetmişim. Ben size demişdi, o da mən də əkmişəm, nə edəcəm bunu? Yəni siz bilirdiniz mi, oraya niyə gelirsiniz? Yok, görməmişdim, bilmirdim. Demişdi belə belə deyil, gedək gecədir, kömür belə. Gedək, dedi, belə belə işim var, gecədir, qorxurum, gel gedək de. Mən də bilmirdim o, ben nə olduğunu anladım. Gələndə gördün narkotikları içəri, əkdiyi yerdə gördün da narkotikaçı. Yok, gedəndə tutdular, hiç bilmirdim, sabahsında gördüm. Hal şahidlərinin iştirakı ilə ərazidən ümumi çəkisi 3 kilogram 365 qram olmaqla sayı 18 ədəd çətənə bitkisinin kolları götürülüb. Elman Qurbanov və İlqar Qəbədov şübhəli şəxs qismində saxlanılıblar. Hazırda faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Bahəddin Abdulhəşimov, Ümid TV, Balakən.